Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Gürcüstanın sabiq prezidenti Mikhail Saakashvili'ni həbsxanada ziyaret edən tibb işçiləri onun ciddi beyin xəstəliyindən əziyyət çəkdiyini siyasətçinin komaya düşərək ölə biləcəyini müəyyən ediblər. Bir Azlent azı istinadla bildirir ki, bu barədə Gürcüstanın ombudsman aparatına istinadla məlumat yayılıb. Xalq müdafiəçilərinin yaratdığı bir qrup mütəxəssis noyabrın 17-sində yaydığı hesabatda xəstənin vəziyyətini kritik və ağır kimi qiymətləndirsə də tövsiyələrə məhəl qoymaması səbəbindən Mikhail Saakashvili'də ən ağır fəsadlardan biri verinik ensefalopatiyası inkişaf edib məlumatda vurğulanır.